Daha iki məktəb koronavirus infeksiyası səbəbindən onlayn təhsilə keçib. İqaz xəbər verir ki, Zərdab rayonunun Məlik Mudlu və Çallı kənd orta məktəblərində şagirdlər arasında koronavirus infeksiyasına yoluxma faktı aşkarlanıb. Bu səbəbdən hər iki məktəbdə təhsil müvəqqəti olaraq dayandırılıb və onlayn təhsilə keçilib. Hazırda hər iki təhsil ocağında dezinfeksiya işləri aparılır.